Mülkiyyət formasından asılı olmayaraq, səhiyyə sahəsində istifadə olunan tibbi ölçü cihazları istismara verilənədək və təmirdən sonra ilkin yoxlamadan, istismar prosesində isə dövrü yoxlamadan keçirilməlidir. Məqsəd, göstərilən səhiyyə xidmətləri zamanı xəstəliklərin diaqnostikasında istifadə olunan klinik, laborator, rentgen aparatları və s. kimi diaqnostik tibbi cihazların qeyri-dəqiq ölçmələrinin vətəndaşların həyatı və sağlamlığına mənfi təsirinin qarşısını almaqdır. İqtisadiyyat Nazirliyi yanında antisanitar və istehlak bazarına nəzarət dövlət xidməti səhiyyə sahəsində xidmət göstərən subyektlərin nəzərinə çatdırır ki, ölçmələrin vəhdətinin təmin edilməsi haqqında Azərbaycan Respublikası qanununa əsasən səhiyyə sahəsində yalnız üzərində yararlılığına dair yoxlama nişanı və ya yoxlama haqqında şəhadətnaməyə malik tibbi ölçü cihazlarından istifadəyə icazə verdi. Mülkiyyət formasından asılı olmayaraq səhiyyə sahəsində istifadə olunan tibbi ölçü cihazları istismara verilənədək və təmirdən sonra ilkin yoxlamadan, istismar prosesində isə dövrü yoxlamadan keçirilməlidirlər. İqtisadiyyat Nazirliyi yanında antinsar və istehlak bazarına nəzarət dövlət xidməti bildirir ki, məqsəd tibb ocaqlarında xəstəliklərin diaqnostikasında istifadə olunan klinik laborator, rentgen aparatları və s. bu kimi cihazların qeyri-dəqiq göstəricilərinin vətəndaşların həyat və sağlamlığına mənfi təsirinin qarşısının alınmasından ibarətdir. Antinsar və istehlak bazarına nəzarət dövlət xidməti, dövlət və özəl tibb fəaliyyəti ilə məşğul olan subyektlərin nəzərinə çatdırır ki, ölçmələrin vəhdətinin təmin edilməsi haqqında Azərbaycan Respublikasının qanununa əsasən tibb ocaqlarında yalnız üzərində yararlılığına dair yoxlama nişanı və yoxlama haqqında şəhadətnaməyə malik olan tibbi ölçü cihazlarından istifadəyə icazə verilir. Qeyd edək ki, bu tələblərə əməl etməyən subyektlər barəsində qanunvericilikdə məsuliyyət tədbirləri də nəzərdə tutulmuşdur. Belə ki, inzibati xətalar məcəlləsinə əsasən tibb ocaqlarında ölçmələrin tipi təsdiq edilməmiş və yoxlamadan keçirilməmiş ölçü cihazları vasitəsilə aparılmasına görə vəzifəli şəxslər 1500 manatdan 2000 manata qədər, hüquqi şəxslər 3000 manatdan 4000 manata qədər cərimə olunurlar. Odur ki, səhiyyə sahəsində xidmət göstərən subyektlər sərəncamlarında olan tibbi ölçü cihazlarını ilkin yoxlamadan və ya dövrü yoxlamadan keçirmələri üçün Azərbaycan Metrologiya İnstitutu publik hüquqi şəxsə və ya bu sahədə akkreditasiya olunmuş digər qurumlara müraciət edə bilərlər. Xidmətin istehlakçılara da bu sahədə öz tövsiyələri vardır. Belə ki, onlar tibbi xidmətlərdən istifadə edərkən tibbi ölçü cihazlarının qeyri-dəqiq göstəricilərinin mənfi təsirlərinə məruz qalmamaları üçün həmin cihazların yararlılığına dair təsdiq edici sənədləri tələb etsinlər. Eyni zamanda yoxlamadan keçməmiş ölçü cihazları ilə göstərilən xidmətlərdən imtina etsinlər. Bu kimi hallarla qarşılaşdıqları təqdirdə isə antinsar və istehlak bazarına nəzarət dövlət xidmətinin 498-1501, 498-1504 qaynar xəttinə müraciət edə bilərlər. İnzibati xətalar məcəlləsinə əsasən səhiyyə sahəsində ölçmələrin tibbi təsdiq edilməmiş və yoxlamadan keçirilməmiş ölçmə vasitələrindən istifadəyə görə vəzifəli şəxslər üçün 1500 manatdan 2000 manata dək, hüquqi şəxslər üçün 3000 manatdan 4000 manata dək məbləğdə cərimə olunur. Mülkiyyət formasından asılı olmayaraq səhiyyə sahəsində xidmət göstərən subyektlər tibbi ölçü cihazlarını ilkin yoxlamadan və ya dövrü yoxlamadan keçirmək üçün Azərbaycan Metrologiya İnstitutu publik hüquqi şəxsə və ya ölçmələrin vəhdətinin təmin edilməsi sahəsində akkreditasiya olunmuş digər qurumlara müraciət edə bilərlər. İstehlakçılara tövsiyə olunur ki, səhiyyə xidmətlərindən istifadə edərkən ölçmələrin qeyri-dəqiq nəticələri ilə qarşılaşmamaq üçün tibbi ölçü cihazlarının yararlılığına dair təsdiq edici sənədi tələb etsinlər. Yoxlamadan keçməmiş tibbi cihazlarla göstərilən xidmətləri almaqdan çəkinsinlər. Bu kimi hallarla qarşılaşdıqları təqdirdə istehlakçılarla İqtisadiyyat Nazirliyi yanında antisanitar və istehlak bazarına nəzarət dövlət xidmətinin müraciət etmələri tövsiyə olunur.